Masanov. Zidane texniki zona falan pasaf. Texniki zona terk edir. Texniki zonadan gönderir Ayxan Abbasova. Rəhim Əsanov ne baş vermiş de olabilsin ki azarkeşlerle mübahisə etdiyi üçün və yaxud da hər halda görə bilmədik. Nəyə görə? Bəli, bir qədər sonra biz izləyəcəyik həmin episodu. Təkrarı baxırıq. Oy, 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 Ayxan Abbasov, Ayxan Abbasov, Ayxan Abbasov, yo, yo, yo. Bu artıq Ayxan Abbasov qapıya zərbə vurmurdun sən bu epizodda. Böyük məşqçi olan, böyük məşqçi olmaq istəyən insan azarkeşə qarşı belə reaksiya verməməlidir.